800 manat civarında ala biləcəyiniz 2 ən yaxşı telefon. Videonun sonuna qədər izləyin əziz dostlar. Mən sizə bu barədə ətraflı məlumat verəcəm. Deyək ki, sizin 800 manat pulunuz var, yaxşı bir müasir telefon istəyirsiniz. Ona görə mən sizə hal-hazırda bizdə olan bu qiymət civarında ən yaxşı telefonları göstərəcəm. Ümid edirəm sizin üçün maraqlı olacaq, faydalı olacaq. Öncədən də deyim ki, siz bizdən telefonları həm topdan satış qiymətləri əldə edə bilərsiniz. Mənim sizə təqdim etdiyim qiymətlər topdan satış qiymətləridir. Eyni zamanda bir kart, tam kart və albalı kart ilə telefonları 18 aya qədər hissəli ödənişlə də əldə edə bilərsiniz, taksitlə əldə edə bilərsiniz. Daha ətraflı məlumat almaq üçün bizə WhatsApp nömrəmizə yazarsınız. Mən bu icmaldan sonra WhatsApp nömrəmizdə qeyd edəcəm və gəlin keçək telefonları göstərim sizə. Amma öncədən də onu deyim ki, növbəti maraqlı, faydalı videolarımızı qaçırmamaq üçün kanalımıza da abunə olun və videoları da bəyənməyi unutmayın. Keçirik telefonlara. Bu telefonlar hansıdır? X7 Pro var Poco'dan və Samsung Galaxy A56. Hansını seçə bilərik? Gəlin mən sizə texniki göstəriciyə barəsində məlumat verim. Sonra seçimi sizin öz öhdənizə buraxacağam. Öz təbii ki, şəxsi fikirlərimi də bildirəcəm. Sizə də hansı maraqlı olarsa, hansı ürəyinizcə olarsa, onu da əldə edə bilərsiniz. Eyni zamanda bu üçüncü siyahıya bir Redmi Note 14 Pro Plus 5-cini də əlavə edə bilərik. Prosta onun qiyməti hal-hazırda 820 manat civarında dəyişir. 800 manatdan biraz artıqdır. Amma onu da nəzərinizdə tuta bilərsiniz. Üzü yaya doğru ola bilsin onun qiyməti düşsün aşağı. Gəlin əlavə edək. Bizdən nə gedir? Onsuz da icmalı hazırdır. 14 Pro Plus 5-ci. Bax bu modeldir. Gəlin ilə bunu da əlavə edək. Amma öncədən də dediyim kimi nəzərinizdə saxlayın ki, bu 820 manat civarında dəyişir hal-hazırda. Amma ola bilsin yaya qədər qiyməti düşsün. Keçirik telefonlara. X7 Pro Galaxy, amma onu da deyim ki, bu qiymət civarında X7 Pro 12 RAM 512 yaddaşlandı, amma Galaxy A56 demək 8256 yaddaş ilə təqdim olunur. Onu da nəzərə alarsınız. Demək hər iki telefon 2025-ci ildə təqdim olub yeni telefonlardır. Xırda özəllikləri barəsində ətraflı məlumat vermirəm, çünki video çox uzun olur. Siz də şikayət edirsiniz, axıra qədər izləmirsiniz. Ona görə də lap belə xırdalıqlarına getməyəcəm. Təxminən elə xarici ölçüləri eynidir. AMOLED ekrandır hər üçündə. Daha doğrusu Super AMOLED Samsung'dadır, digərləri AMOLED'dir. 120 Hz tezliyi var, yeniləmə tezliyi var hər ikisində və ekran parlaqlığı 3200 nitsə qədər yüksəlir Poco'da, 1900 nitsə qədər Samsung'da və 3000-ə qədər də 14 Pro Plus 5-cidə. 6.67 düymlük ekran hər üçündədir. Piksellərin sayı baxaq hansında çoxdur. Redmi'də bir də Poco'da çoxdur. Samsung'da bir balaca aşağıdır. Əməliyyat sistemi Android 15 demək hansıdır bu? Poco X7 və A56-da Android 15'dir. Redmi Note 14 Pro'da isə Pro Plus'da isə daha doğrusu Android 14'dür və yeniləmə də yəqin ki gələcək. Prosesorlarına gəlincə Mediatek Dimensity 8400 Ultra Poco X7 Pro'dadır. Exynos 1580 A56'dadır və Snapdragon 7 3-cü nəsil prosesor ilə təchiz olunubdur Note 14 Pro Plus. Yaddaşlarını dedim sizə, hansı yaddaş aralığında əldə edəcəksiniz. Gəlin kamera keçək. Demək 50 megapiksellik kamera, əsas kameradan söhbət gedir. Poco'dadır. 50 megapiksellik kamera yəni də Samsung'dadır və 200 megapiksellik kamera Redmi'dədir. Əgər sizə piksel sayı çox vacibdirsə əldə edə bilərsiniz, amma bəzi videolarımızda qeyd etdiyim kimi piksellərin sayı hələ kameranın keyfiyyətli, şəklin keyfiyyətli çəkilməsi demək deyil. Bunu iPhone misalında da götürə bilərik. Daha doğrusu ikinci bir modul kamera Poco'da 8 megapikselli ultra geniş kameradır. Burada üçüncü modul yığışdırıblar, əcəb eləyiblər. Heç kimə lazım olmayan bir makro kamera qoyurlar çox vaxtı. Amma Samsung'da qalıbdır bu makro kamera, amma ultra geniş bucaqlı kamera 12 megapikseldir. Redmi'də 8 megapikselli 8 megapikselli ultra geniş bucaqlı kamera var və 2 megapikselli makro kamera burada hələ ki sahibi, amma Poco yaxşı eləyib onu yığışdırıbdır. LED işığı var, panorama çəkilişi var və s. hamısındadır. Gəlin video çəkilişə baxaq. Mənə həmişə maraqlı olan bir nüansda diqqət yetirəm. 4K çəkiliş Poco'da var, 60 FPS-ə qədər 4K çəkiliş
Samsungda var. Yaxşı ki, bu hər 3 modeldə 4K çəkişi qoyublar. Bəzi modellərdə bunu əlavə eləmirlər. Amma diqqətimi cəlb edən nədir? Demək 4K çəkiş 60 FPS verir Poco. Digərlərində isə maksimum 30 FPS-dir. Söhbət 4K-dan gedir, amma 1080p ilə çəkiş etmək mümkündür. Selfie kamerası 20 megapiksellik kamera Poco'dadır, 12 megapiksellik selfie kamera Samsungdadır və 20 megapiksellik kamera yenə də Redmi-də yerləşdiriblər. Digər funksionallıq demək olar ki, eynidir. Aşağı-yuxarı Bluetooth, Wi-Fi və s. və s. Sadəcə versiyalar dəyişə bilər. Gəlin demək batareykalarına baxaq, akkumulyatorlarına baxaq. Demək Poco'da qlobal versiyada 6000 mAh-lik bir batareya yerləşdiriblər. Çox gözəl bir rəqəmdir. 6500-dür, hətta bunu yerləşdiriblər. Hindistan bazarı üçün nəzərdə tutulan variantda 90 Watt sürətli şarj var. 5000 mAh-lik batareya Samsungdadır. 45 Watt sürətli şarj və 5110 mAh-lik batareya, 120 Watt sürətli şarj Redmi Note 14 Pro Plus-dadır. Antutu testlərinə gəlin nəzər salaq. Mən həmişə diqqət yetirdiyim bir məqamdır. Fikir verin. Demək Antutu testində 1.568.331 xal toplayıbdır Poco. İndi digər rəqəmlərə baxın. Samsung heç 1 milyon satmadı. 908.689 və Redmi-də də 750.292. Greenback-ə baxaq. 6.311 Poco'dadır. 4000-ə heç Samsung satmır. 3.899 və 3.234 xalda toplayıbdır Redmi Note 14 Pro Plus. Gəlin şəkillərinə baxaq telefonların. Görək xarici görünüşləri nə deyir bizə. Poco'nun xarici görünüşü çox xoşuma gəlir və bilməm, futbolla maraqlananlar var yoxsa yox. Herhalde Borussia Dortmund azarkeşlər üçün daha belə deyim də xoş olacaq bu telefonu əldə etmək. Rəng seçiminə görə deyirəm. Demək iki kameradır, böyük kameralar yerləşdiriblər arxada, yanında LED flash var, yuxarıda demək baxın mikrofon var, infra qırmızı port var və dinamiklər var. Sol tərəfdə, sağ tərəfdə güc batın yandırıb söndürmək üçün güc düyməsidir, səs artırıb azaltmaq üçün düymələrdir. Sol tərəfdə heç nə yoxdur, nömrə yuvasını aşağı yerləşdiriblər. Burada bir ədəd də mikrofon var, Type-C girişi var və dinamiklərdir, səs uzaldanlardır. Bunun xarici görünüşüdür. Oyun sevənlər üçün də yer gəlmişkən gözəl seçimlərdən biridir. Nəzərinizdə saxlayın. Keçək indi Samsung'a baxaq. Görək burada nə var bizdə. Oxşar bir kamera modulu yerləşdiriblər Samsung'da. Hər üç kameranı bir blok altında yerləşdiriblər. LED flash var. Burada da söndürüb yandırma düyməsi, səs artırıb azaltma düyməsi sol tərəfdə yerləşdirilibdir. Daha sonra nə var burada? Gəlin baxaq. Demək aşağıda aşağısı. Burada artıq üstə modeli quraşdırıblar. Gəlin üstə modeldə biz baxaq buna. Demək aşağıda nömrə yuvasıdır. Type-C girişdir. Mikrofondur, diktafondur daha doğrusu. Səs artırıb dinamiklərdir. Demək sol tərəfdə heç nə yoxdur. Yuxarıda da demək infra qırmızı port olacaq. Yəqin ki bir ədəd də mikrofondur. Gəlin baxaq. Böyük ehtimalla elə olacaqdır. Yuxarıda dinamikləri yoxdur. Keçdik Redmi'yə. Redmi'də nə var burada? Burada yuxarıda dinamiklər var, mikrofon var və infra qırmızı porta oxşuyur. Burada bir düymə var. Arxada böyük bir nömrə yuvasıdır. Nömrə yuvası nə idi? Kamera blokudur. Burada da hər üç kameranı yerləşdiriblər və LED flash var. Sağ tərəfdə adəti üzrə telefonu söndürüb yandıran və səsi artırıb azaldan düymədir. Sol tərəf burada da boşdur. Nömrə yuvasında son modellərdə demək olar ki hamısında aşağıda yerləşdiriblər və bir dənə Type-C giriş var. Dinamiklərdir, nömrə yuvasıdır və mikrofondur. Bu da Redmi'nin xarici görünüşüdür, xarici dizaynıdır. Şəkillər də var, baxa bilərsiniz internet üzərindən. Bizdə telefonlarımız bağlı qutuda olur.
Ona görə də heç birini açıb sizə göstərmirəm. Elə şəkillərini internetdən göstərirəm. Özünüz də Google-da baxa bilərsiniz. Seçimə qalanda, əgər daha güvənli bir brend istəyirsiniz, düzdür, artıq Xiaomi də özünü güvənli brend kimi çoxdan tanıdıbdır. O heç söz mövzusu deyil, amma yenə də kimsə Samsunga daha çox güvənirsə brend olaraq Samsungu əldə edə bilər. Redmi həvəskarları xarici görünüşünə görə Redmi-ni seçə bilərlər, amma mənim seçimimə qalsa mən burada Poco-nu seçərdim. Həm performansı açıq-aşkar digər telefonlardan üstün oldu, həm düzdür, burada təəssüf ki, digər kamera modulları yoxdur. Kiməsə lazım ola bilərdi, misal üçün makro çəkişlərdə və s. Amma həm görünüş olaraq, həm performans olaraq, həm də ki 4K çəkilişdə 60 FPS verdiyinə görə mən burada Poco-ya üstünlük verirəm. Bu üç telefon arasında seçim etməli olsaydım, mən Poco-nu əldə edərdim. Yenə də siz bilərsiniz, siz də baxın, hansı sizin zövqünüzə görədirsə, hansı telefon sizin xoşunuza gəlirsə, onu əldə edə bilərsiniz. Bizdən də əldə edə bilərsiniz. Yer gəlmişkən, bayaq dediyim kimi 050 466 66 35 bizim WhatsApp nömrəmizdir. Yaza bilərsiniz, telefonların qiymətləri barəsində məlumat əldə edə bilərsiniz. Dediyim kimi topdan satış qiymətlərdir və təbii ki, taksit kartları ilə də telefonları bizdən əldə edə bilərsiniz. Bir kart, tam kart, albalı kart keçərlidir. Növbəti videolarımızı, növbəti kampaniyalarımızda qaçırmamaq üçün kanalımıza da abunə olmanızı sizdən tövsiyə edirəm. Videolarımızı bəyənməyi unutmayın. Növbəti videolarda sizinlə görüşənə qədər.